Mövsüm dəyişikliyi, allergiya, xolesterol problemleri, şəkər xəstəliyi, immunitet sisteminin gücləndirilməsi və bu digər hallarda məsləhət görülən təbii dərmanlardan biri də çörək otudur. Çörək otunun çox saylı faydaları var. Yerin Qulağı YouTube kanalı çörək otunun faydaları haqqında ətraflı məlumatı təqdim edir. Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Aparılan araşdırmalar çörək otunun tərkibində 100-dən çox birləşmə olduğunu sübut edib. Bunlardan bəziləri Nigellon və Alpapinin birləşmələri, omega 3, omega 6 yağ turşuları, selen, sink, dəmir, mis, kalsiyum mineralları və Y vitaminidir. Bu birləşmələr və yağ turşuları xüsusən immunitet sisteminin qüvvətlənməsində son dərəcə vacib rol oynayır. Salatlara əlavə edəcəyiniz yarım çay qaşığı çörək otu yağı həm dadı artırır, həm də sağlamlığa xidmət edir. Üyüdülmüş çörək otunu qatığa qataraq da yeyə bilərsiniz. Çörək otu tərkibindəki birləşmələr sayəsində hüceyrələri yeniləyici xüsusiyyətlərlə yanaşı, ana südünü artırmağa da köməkdir. Bunun üçün istər yağ, istər üyüdülmüş formada bala qataraq yemək olar. Şora da xüsusi dad vermək üçün qatılır. Onun saç və dəri üçün də dəstəkləyici rolu var. Lakin çörək otu yağı alarkən diqqətli olmaq lazımdır. Bunun üçün aşağıdakıları bilməlisiniz. Çörək otu toxumunun dadının acı olması bu yağın keyfiyyətli olması demək deyil. Məhsuldarlıq artırmaq üçün yağ əldə edən zaman sıxma əsnasında istiriş tətbiq edilir. Bu da rəngin tünləşməsinə, dadın acılanmasına səbəb olur. Bunu məhsulla bağlı məlumatlarda peroksid miqdarına baxaraq da anlamaq mümkündür. Halbuki, soyuq pres üsulu ilə əldə edilən çörək otu yağında acılıq və boğazı yandırma nisbəti yüngüldür. Bundan başqa, hava ilə təmas edən saxlanma şərtləri uyğun olmayan çörək otu yağlarında turşuluq və peroksid miqdarı artır. Bu da acı dada və yağın rəngində tünləşməyə səbəb olur. Soyuq sıxma ilə əldə olunan əsl yağın rəngi açıq olur. Xarakterik çörək otu qoxusu verir. Baxmayaraq ki, çörək otu ən effektiv müalicə bitkilərindən biridir, ancaq onun da istifadəsinə əks göstərişlər mövcuddur. Əgər orqanizmin çörək otu toxumalarına uyğunluğu yoxdursa, hamiləlik dövründə çörək otundan istifadə etmək qadağandır. Uşaqlar üçün çörək otu yağının istifadəsinə əks göstəriş başlıca olaraq dəri, tənəffüs yolları və gözlərdə müşahidə olunan allergiyadır. Bu səbəbdən çörək otu yağının istifadəsindən əvvəl orqanizmin allergik statusunun təyin edilməsi üçün test keçirilməsi məsləhət görülür. Mədə-bağırsaq sistemində qastritin ağır formaları, mədədə və bağırsaqlarda qanayan xoraların, böyrək və öd hissəsində kiçik ölçülü daşların olması hallarında çörək otu yağının qəbul edilməsi qadağandır. Müalicə, profilaktik məqsədlərlə çörək otu yağının qəbul dozaları aşağıdakılardır. 1. Gün ərzində 2-3 dəfə yeməkdən 1 saat sonra 1 çay qaşığı miqdarında qəbul edilir. Müalicə kursunu 3-4 ay davam etmək olar. Növbəti müalicə kursuna 2 ay fasilədən sonra başlamaq məsləhət görülür. 2. Yeməkdən 20-30 dəqiqə əvvəl boş mədəyə 1 çay qaşığı miqdarında içilir. Üstündən yarım çay qaşığı bal ilə su məhlulu və ya yarım stəkan ilıq kök və ya bal qabaq şirəsi içmək olar. Müalicə kursunu 3-4 ay davam etdirmək olar. Növbəti müalicə kursuna başlamaq üçün 2 ay fasilə verilməsi məsləhət görülür. Eyni zamanda çörək otu yağı xərçəngin, prostatit və sistitin, babasilin, dəri xəstəliklərinin, kişilərdə və qadınlarda sonsuzluğun, şəkərli diabetin də müalicəsi üçün çox faydalıdır. Videomuzu bəyəndinizsə kanala abunə olmağı və rəy yazmağı unutmayın.